digər sosial kanallarımda. Ona görə belə hələ tanıyırlar. Samira Rəqimov. Amma əvvəllər məni elə Samira Şarm kimi də tanıyırdılar. Çünki uzun illər televiziya kanalında, ATV kanalında Şarm adlı proqramına 10 il davamlı aparıcılıq edirdim. O illərdə elə Atılı Magazin jurnalı yadınızdadırsa, o jurnala baş redaktor olaraq yəni təyin olunmuşdum. Mən özüm də təsis edirdim o jurnalı. Və bununla yanaşı müxtəlif o layihələrdə təşkilatçı, aparıcı kimi də cəlb olunurdum. Hətta senarist olaraq da çalışmışdım, dublyaj redaksiyasında çalışmışdım. Bir növ televiziya sahəsində nə kimi istiqamətlər varsa hamısı təcrübədən keçirmişəm. Amma sonra artıq ailə qurandan sonra biraz televiziya sahəsindən uzaqlaşdım. Uzaqlaşandan sonra psixologiya olan marağım əvvəllər də var idi. İndi daha çox dərinləşib. Həqiqətən də çox sevirəm, vurğunuyam bu sahənin. Və indi hal-hazırda artıq bir neçə ildir ki, mən xanımlarla bir yaşam koçu olaraq fəaliyyət göstərirəm. Onların o xoşbəxtlik yoluna getdiyi bax, bu dönəmdə onlara hər zaman dəstək olmağa çalışıram. Və elə psixoterapiya yolları ilə mənim yoldaşım Kənan Rəhimov psixoterapevtdir və o mənə hər zaman bu işdə dəstək olur. Və gözəl bir proqram tərtib etmişik xanımların özgüvəni yolunda, xanımların xoşbəxtliyə getdiyi yolda çox güclü, effektiv, psixoloji dəyişim proqramıdır və mən bu proqramı məhz mükəmməlsən, mükəmməl sənsən adlandırıram. Niyə görə? Çünki hər bir qadının daxilində onun içindəki mən mükəmməldir. İnandırım sizi xanımlar, bu həqiqətən də belədir. Kimi mükəmməlliyi bilirsiniz necə? Zahiri görkəmlə əlaqələndirir, yaşam tərzi ilə əlaqələndirir, insanın o hal-hazırdakı öz o fizioloji bədəni ilə, necə deyərlər, halı ilə, bu mən mükəmməl məhz bu cür səsi ilə, ahəngi ilə, əslində elə deyil. O daxili mən ki var, o özü artıq mükəmməldir. Sadəcə qadınlar onu susturublar. İllərlə susturmağı bacarırıq. Biz bunu bacarırıq. Niyə görə bacarırıq? Çünki yaxşı qız olmağa çalışırıq. Hər kəs üçün fayda verməyə, hər kəsə elə bir ki, bax, yox deməyi bacarmaq, bax, bu çox çətin olur yaxşı qızlar üçün. Bayaq bir xanım çatda yazmışdı, deyir ki, yox deməyi bacarmıram. Doğrudan da bir çox hallarda yaxşı qızlar yox deyə bilmirlər. Heç kimin xətrinə dəymək istəmirsən, amma sənin xətrinə dəyirlər. Düzdürmü? Belə hallar olur. Elə ona görə də biz xanımların özünə olan o sevgini inkişaf etdirmək üçün bu proqramı tərtib etdik. Artıq neçə ildir ki, mən onun üzərində işləyirəm. Hətta biz Madam Çarım qrupunu açanda da orada yazmışdım ki, xanımlar, daxili mükəmməl yola bax, gözəl bir proqram tərtib etmişik. Onun üzərində çalışam. Hələlik burada interaktiv söhbətlərimizi davam edəcək. Instagram sosial şəbəkədə kanalım var, bir çox digər kanallar var. Amma necə deyərlərsə, biraz daha təması aktivləşdirmək üçün qrup çox effektivdir və mən bunun həqiqətən də nəticəsini görürəm. Və indi siz buradasınız, bu deməkdir ki, artıq biz nəticəyə yaxınıq. Bu istək varsa, nəticə də olacaq. Sadəcə bir var ki, bunu uzun yolla keçirsən, bir də var ki, qısaldılmış, artıq necə də təcrübədən keçmiş bir yolla gedirsən. Mən özüm şəxsən çox kompleksli qızıydım. Uşaqlıqdan, yəni mənim onun nağılımı yəqin ki, dinləmişsiniz də və bir çox qızlarda da bu hallar müşahidə olunurdu ki, özümüzdə hətta baxın, külək vuranda uşaqlıq illərində yadımdadır da biz havaya çıxırdıq, külək çolkanı əyirdisə artıq adam saçlarını belə edirdi ki, biraz qəşəng görünəyi də. Yəni, bu vizuallığa çox önəm verirdim. Mən özüm də, özümdən razı deyildim. Sonradan illər keçdi, hətta həyatımda, kariyeramda uğur əldə etsəm də yenə də o özgüvən hissi ki var, o qədər də yüksək deyildi. Yenə də mən çalışırdım, nə edim? Təsdiq edim. Hər kəsə öz bacarığımı, potensialımı nümayiş etdirməyə çalışırdım ki, bu da istər-istəməz məndə olan öz daxili istəklərim var, öz içimdəki mənim istəklərini bloklayırdı. Bu hər bir kəsdə, kimdə ki, özgüvən aşağıdır, müxtəlif yollarla, müxtəlif vasitələrlə öz təsirini göstərir. İşdə, karyerada, şəxsi münasibətlərdə, evdə biz öz doğmalarımızla olan o ünsiyyətdə mütləq şəkildə özünü biruzə verəcək. Ona görə biz bax, bu yolda, bu
maraqlı mükəmməl sən proqramını tətbiq etmişik. 3-4 gün ərzində sadəcə olaraq bir giriş etdik. Niyə görə mən bunu etdim? Mən istəyirəm ki, bilirsiniz, son zamanlar çoxlu sayda seminarlar, təlimlər təşkil olunur, əvvəllər tədbirlər təşkil olunurdu, psixologiya forumları var. Bunlar hamısı çox gözəldir, çox təqdirə layiqdir. Lakin artıq bu pandemiya dövründə bilirsiniz, hər şey onlayn formata keçirildi və biz düşündük ki, nə edək ki, insanlar sərbəst şəkildə evdə elə əyləşərək heç yerə getmədən rahat efirləri dinləsinlər. Onlayn görüşlər çox gözəl, lakin mənim hazırladığım bu proqram ki var, onu qısa müddətdə əslində əldə olunmur. Ümumiyyətlə, qadınların öz güvəni açıq deyək də, heç bir vaxt hansısa bir qızıl bir sözlə, iki kəlmə cümlə ilə insana o inam hissini ani bir şəkildə verir, bəxş edir. Amma qadın o restart olunsun deyənə tamamilə o transformasiya ki baş verir ha, o müəyyən bir vaxt aparır. Əslində var ki, illərlə qadınlar özlərində işləyirlər. Necə ki, mən özlərimdə çalışırdım. Sadəcə Kənan mənlə tanış olandan sonra o bir ilin içində məni elə restart etdi demək olar. Və indi biz bunu qısaldılmış 3 aylıq proqram kimi tərtib etmişik və mən onu istəyirəm ki, sessiyalarının xanımlar birdən-birə böyük bir informasiyanı öz beyinlərinə yükləməsinlər deyənə bunu sessiyalardan keçək. Elə qısa bir sessiyanı 2 həftəlik, 1 aylıq hissə-hissə qrupumuzda yayımlayacağıq. Hələlik bir 3-4 gün gördünüz ki, audio efirləri dinlədiniz. Bu bir giriş idi ki, siz bu formatla, bu tərzlə tanış olasınız. Lakin bundan sonra əsaslı işlər başlayır. Artıq daha dərindən o dəyişim prosesləri, insanın, qadının təfəkkürü dəyişməyə başlayır. Bilirsiniz necə? Əvvəllər əgər mən bir işi bu cür görürdümsə, mən bunu öyrəşmişəm, illərlə buna doğru gedirəm. Amma indi görürəm ki, yox, əslində mən bunu belə istəmirdim axı. Mənə kimsə bunu belə deyirdi. Mən bunu o informasiyaları kənardan öz beynimə həkk etmişəm. Bundan sonra artıq mən öz istədiyim kimi etməyə çalışacağam. Bunun üçün isə bu daxili prosesdir. Bu hisslərə bir ad vermək əslində özü özlüyündə bir ayrıca bir hissdir. Yəni insan özü ayrıca bir elmdir, mən hətta deyərdim ki, insan əgər özü bilirsə ki, nə hiss edirsə, bu artıq yolun yarısını keçmiş kimidir. Ona görə də mən indi istərdim sizin suallarınıza da cavablandıracağım mütləq şəkildə. Əslində bilirsiniz, bir qrupda da ayrı-ayrılıqda çalışırıq ki, hər kəsə zaman ayıraq, hər kəsinizin elə bir ki, suallarını cavablandırır. Hətta mənə Instagramda direktdə yazan xanımlar da deyirəm ki, mütləq şəkildə 24 saat ərzində cavablandıracağıq. Və indi artıq komanda şəklində biz fəaliyyət göstəririk deyənə, mənim işim bir qədər də asanlaşır. Bizim gözəl şarımlı xanımlarımız hər birəsi bir tərəfdən dəstək olur. Elə mən təşəkkür edirəm hər birinizə ayrı-ayrılıq da. Niyə görə? Çünki bir-birinizi motivasiya edirsiniz. Mən bəzən kənardan sadəcə olaraq oxuyuram, deyirəm, ay nə gözəl, xanım bir öz problemini yazır, digər xanımlar hərəsi öz həyat təcrübəsinə əsaslanaraq dəstək olurlar. Bu yaxşıdır. Bu qrupun əsas elə bir əsas o bir növrəsi də onun üzərində qurulub ki, qadınlar özlərini tənha hiss etməsinlər. Çünki hər bir qadının o daxilindəki o uşaq ki var, o uşaqdır. Yəni biz hər bir insanın içindəki mən uşaqdır və safdır, mələkdir. Ona görə də, bəli, bəli, xanımlar, istəyirsiniz, hə, mikrofonlar təsadüfən açıq olur. Suallarınız olanda problem deyil, mikrofonu açıb suallarınızı verəcəksiniz. Bizim moderatorumuz Əminə xanımın dəstəyinə çalışacaq ki, hər birinizin sualınızı cavablandıraq. Bəli, indi kimin sualı? Samirə xanım, indi mikrofonunuzu açın. Siz özünüz bağladım səsləri ki, mane olmasın. Hə, aydındır, aydın. Siz Əminə xanım, deməli orada mikrofonları bağlayanda ayrı-ayrılıqda alınmır, bir dəfəlik bağlayırsınız. Problem deyil. Ay, kim danışırsa həmin şəxs açır da. Yəni ola bilsin kimsə unudubdur. Hə, aydın. Heç bir problem yoxdur. Problem yoxdur. Mən elə sizin suallarınızı cavablandırmazdan öncə bu proqram haqqında kiçik bir təqdimat edim ki, biləsiniz ki, ümumiyyətlə bundan sonra hansı etaplar gözləyir. Birincisi soruşmaq istərdim, dinlədiyiniz efirlərdə sizin üçün qaranlıq qalan hansısa bir məqamlar oldu mu? Misal üçün, nə isə dinlədiniz, amma sizə tam olaraq aydın gəlmədi və yaxud da ki, hansısa bir sualların qarşısında çarəsiz mi qaldınız,
necə deyim, yəni cavabını bilmədiniz, necə əsaslandırasınız. Yəni belə hallar mən xanımlarla işləyəndə adətən görürəm, deyirlər məsəl üçün, dördüncü sualı heç bilmirik necə cavablandıraq. Və yaxud ki, hansısa bir texnika ilə üzləşəndə, hələ ki, ümumiləşdirilmiş ki, təbii ki. Amma sualınız yarandısa, istəyirsə sələ... Ləman xanım və Bəyim xanım əl qaldırmışdır. Ləman xanım buyursun, daha sonra da Bəyim xanım. Buyurun, buyurun Ləman xanım, buyurun dinləyirik sizi. Əvvəla, salam Samirə xanım, necəsiniz? Tamam. Çox sağ olun, çox sağ olun, təşəkkür edirəm. Buyurun Ləman xanım. Nə idi sizin üçün qadının o qadındakı gücü yəqin hər kəs bilir də, yəni bir qadının gücünü. Bəs niyə cəmiyyətdə həmişə qadın ikinci planda qalır? Yəni buna nə çox maraqlıdır? Bu aydındır, bu sualları biz cavablandıracaq. Niyə görə ki, qadının öz istəkləri hər zaman ikinci planda qalır? Bu sualları indi biz, mən giriş program haqqında istəyirəm Samirə xanım. İki suallar var, Samirə xanım cavablandıracaq Ləman xanım. Bəli, onu qeyd edirik. Mən də sadəcə indi tam olaraq bu suallara başlasaq, biraz söhbətimiz uzana bilər. Mənim üçün indi hal-hazırda nə maraqlı idi ki, siz bu audio efirləri dinləyəndə hər şey mi sizin üçün aydın oldu, yoxsa orada hansı bir çətinliklərlə üzləşirdi? Hələlik sırf proqramla bağlı, əgər sualınız varsa buyurun. Yoxdursa, mən artıq onun digər etaplarını sizə aydınlaşdıram. Samirə xanım, salam. Bəyim xanım. Buyurun, salam bəyim xanım, buyurun. Hoş gördük. Bir de bir sualım. Çox sağ olun. Və prosta sual var idi ki, əşyaları bən identifikasiya etmək özünüzdə. Bəli, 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 bəli. O sualla əlaqəli elə yaxşı yadıma saldınız. Çox təşəkkür edirəm. Çünki orada tam olaraq ətraflı izah etməmişdim. Bu nə üçün edilir? Bilirsiniz, qadınlar əslində özü özlüyündə mən kiməm sualını cavablandıranda çox vaxt hazır ki, o hissləri ilə əlaqəli cavab verirlər ki, mən indi nədənsə çəkinirəm, mən utancağam. Bu əslində sizi özünüzü identifikasiya etmir. Həqiqətən o daxili, o ruh halını müəyyən etmək lazımdır ki, sən necəsən indi və necə olmaq istəyirsən? Bunun üçün bu niyə görə ekspromt olaraq edilir? Sizin assosiativ duyğularınıza əsaslanaraq. Misal üçün, qadın hər zaman gün ərzində heç olmasa bir yarım saat özünə vaxt sərf etməlidir mi? Yoxsa yox. Amma bunu çox vaxt edə bilmirik, çünki ətrafda o qədər yük, iş qadının üzərinə həvalə olunur ki, insan özünü unudur. Bax, deyirik ki, qadın xoşbəxtlikdir. Özü özlüyündə biz xoşbəxtliyik əslində. Bizdə olan enerji kimdə var ki, biz bəxş edirik də o enerjini. Amma o xoşbəxtliyi niyə görə duya bilmirik? Çünki özümüzü unuduruq, yəni xoşbəxtliyi unuduruq bir növdə. Elə bax, o unutmamaq üçün hazır ki, o ruh halımız nə ilə əlaqələndirdi. Baxın, heç olmasa nə edim, səbəbsiz yerə gəzindi. Bir var siz çıxırsınız harasa, mağazaya gedirsiniz tək başına və yaxud da ki, gedirəm kafedə oturum, əyləşim, misal üçün bir qəhvə, bir stəkan qəhvə içeyim. Bu da hansısa bir səbəbdir də, mən harasa getmək istəyirəm. Bir də var ki, səbəbsiz yerə, sadəcə bir neçə dəqiqə, 10-15 dəqiqə yürüş. Bütün sən fikirlərini beynindən qovursan, özün daxilindən tək başına qalırsan. Amma bunu etməzdən öncə, o indiki ruh halını təyin etmək üçün bir otağa göz gəzdirirsən, ekspromt olaraq, hansı bir əşyanı qəflətən seçib özünü identifikasiya edirsən, uyğunlaşdırırsan. Yazırsan, qeyd edib qoyursan bir kənara. Ola bilər bu rəsim olsun, stəkan olsun. Bax, indi bu mənə yaxındır da, mən özümü bu cür görürəm. Rahat, misal üçün, biraz materialı sürüşkən, misal üçün deyirəm də. Və sonra çıxdım bir səbəbsiz yerə gəzdim, öz fikirlərimlə tək başına qaldım, rahatladım. Tamam başqa cür, insan özünü həmin an başqa cür hiss etməyə başlayır. Evə gələndə elə bil ki, bir növ rahatlıq tapırsan. Hava aldın, gəldin, nəfəs aldın, biraz içindəki durum dəyişdi. Və həmin an yenə də hansısa bir əşyanı qəflətən, ekspromt olaraq seçirsən. Seçdin, artıq onu da qeyd etdin. Deməli, bundan öncə seçdiyiniz əşya sizin hazır ki vəziyyətinizdir. Ola bilər keçmişiniz, ola bilər indiki halınız. Amma bu hal-hazırda içinizdə keçirdiyiniz o hisslərlə əlaqəlidir. Amma gəzintidən sonra seçdiyiniz əşya bu sizin gələcəyinizə işarədir. Siz məhz o cür olmaq istəyirsiniz. Bax, onu sonra müqayisə etmək lazımdır. Birinci əşyanın xüsusiyyətləri nə idi yazırsınız? Sonra ikinci əşyanın xüsusiyyətləri nədir? Onların arasında olan fərq sizin dəyişilmək istəyinizə bağlı olacaq. Bax, belə bir texnikadır. Əgər hələ onu tam etməmişsinizsə,
yani yerine yetirersiniz, onun effektivliğini sonradan artık iş prosesinde elde etmeye olar. Böyle ve yine ben isterdim ki, bence eğer diğer sorular yoksa bu yoktu mu? Təlimlə bağlı birden de sual var Samirə xanım. Buyurun. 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 Aslında iki pillede eyni anda olmak mümkündür mü? Maslow piramidasını nəzərdə tutursa, bu ehtiyaclar piramidasıdır. Yəni burada əsas bu sxemin əsas özəlliyi nədən ibarətdir ki, bir pilləni keçməzdən öncə, yəni başqa pilləyə keçmək mümkün deyil. Mütləq şəkildə bu elə bir ki, pilləkandır da, qat-qat gedir. Siz əgər birinci pillədə keçməmsinizsə, ikinci pilləyə qalxa bilməzsiniz. Əgər qalxdınızsa, artıq hər ikisində eyni anda mümkün deyil. Deməli, əgər siz özünüzü əvvəlki pillədə də hiss edirsinizsə, deməli, bir pillə artıq geriləmişsiniz. Buna hansısa bir səbəb var. Misal üçün, orada fizioloji ehtiyaclar pilləsi də var ki, ən birinci qatdıda, düzdür mü? Amma həyatın istənilən anında yenidən o qatda olmaq mümkündür. Bu normaldır, həyatdır. İnsan harasa həyatını tam olaraq sıfırlayıb, 180 dərəcə dəyişib, sıfırdan başlaya bilər. Əgər sıfırdan başlayırsa, ölkəni dəyişirsə, misal üçün də, o orada mütləq şəkildə ən birinci insana nə lazım olur? Gedim hardasa bir məkanda yaşamalıyam, qidalanmalıyam. Əgər siz bugün sabah nəyə də qidalanacağını düşünürsünüzsə, ən azından bugün yalnız, misal üçün, hardan məvacib alacaqsınız, harda, hansı işdə, hansı sahədə çalışacaqsınız, bunu düşünürsünüzsə, bu birinci sizin hazır ki, birinci qatda olan ehtiyaclarınıza bağlıdır. Bu deməkdir ki, siz indi hazırda buradasınızsa, heç cürə o üçüncü, dördüncü qatda olan o tələbatları düşünə bilməzsiniz. Həyatın o fəlsəfi fikirlərə dala bilməzsiniz. İndi onun yeri deyil. Mümkün deyil. Ona görə də ikisində paralel olaraq mümkün deyil. Əgər indi hal-hazırda siz bu sual altına tərəddüd keçirirsinizsə, deməli bir qat aşağıdasınız. Oradan başlamaq lazımdır. Yaxşı mı? Aydındır. Təşəkkür edirəm. Aydındır. İndi əgər sualınız yoxdursa bu təlimlə bağlı, elə mən təlimlə bağlı danışacağım. Sadəcə olaraq izah etmək istərdim ki, bizi nələr gözləyir və nəyin əsasında bu qurulub. Ən birinci birinci ay özəlliklə bu reallığına uyğunlaşmaqla bağlı olacaq. Çünki insan həqiqətən də öz reallığını qəbul etməlidir. Bu çox vacibdir. Yəni, mən kiməm suala cavab verirsinizsə, o mən kiməmi indiki halınızı qəbul etməlisiniz. Öz məninizi qəbul etməlisiniz. İnsan özünü inkar edirsə, öz bugünü inkar, mən istəmirəm, bax, bugündən narazıyam, istəmirəm. İnkar edirsə, deməli, hələ də gələcəyə fokuslaşa bilməyəcək. Ən birinci qəbullanmadır. Mən bu qəbullanma sözünü bəzən çox tez-tez hətta istifadə edirəm ki, Kənan müəllim deyir ki, deyəsən, qəbullanma texnikası gəldi yenə də. Doğrudan da bu elədir. İnsan öz indiki halını normal, yəni artıq o tam olaraq indiki təfəkkürü ilə qəbul etməlidir. Mən kimə, mənim reallığım nədir? Bəzən elə bugünü inkar edirsən ki, istəmirsən. Mən istəmirəm bugün də, bax, bu cür olum. Yox, sən indi artıq buradasan. İndiki, necə deyə, məntəqəni təyin etməlisən. Ayağının altında, necə deyə, o yeri hiss etməlisən. Onu inkar etmək olmaz. Buradasın. Sən kimsən, ətrafında olan insanlar kimlərdir? Onlarla sənin münasibətin necədir? Onları aydınlaşdırmaq lazımdır. Keçmişinin qəbullanması çox önəmlidir. Bu reallığın qəbullanması da bununla əlaqələndirilir ki, siz keçmişinizi də yada salıb onu olduğu kimi qəbul etməyə öyrənməlisiniz. Bəzən insanlar keçmişi də inkar edirlər. Hətta özləri üçün də nəyisə izah etməyi, nəyisə etiraf etməyi bacarmırlar. Özlərini aldadırlar. Nəinki qarşısında olan insanı, özlərini də aldatmağa çalışırlar. Əgər insan öz keçmişini danırsa, öz hardasa öz travmalarını gizlədirsə, bu haqda danışmaq istəmirsə, deməli, orada hardasa böyük bir problem var. Ümumiyyətlə, insan əgər hansısa bir problemini danışmaq istəmirsə, deməli, onu incidir. Hətta bəzən elə olur ki, qadınlar üçün bu bilərəkdən olmur. Bəzən qadınlar elə özləri də bilmədən hardasa onları incidən bir prosesləri, hansısa bir fikirləri özlərindən o qədər tez qaçırdırlar ki, o gedir şuuraltıda gizlənir. Gizlənir, qalır,
böyüyür, yetişir və özləri də bilmədən onların bütün həyatlarına təsir edir. Ona görə bu proseslər bir ay ərzində qadının reallığının qəbul olunmasına yönəlir. Ki biz axtaraq tapaq o texnikalarla, hardadır o problemlər, o boşluqlar, nədir orada bizi incidən bir qadın olaraq, harda nə gizlənib, onları açıq aşkarlamaq lazımdır ki, sonra onları qəbul edərik. Bax, bunları, bu proseslər buna bağlıdır. Sonra da gəlir identifikasiya texnikası, o ayrıca bir texnikadır, bir terapiyadır. Mən hər zaman onu o vaxt edirəm, xanımlarla tədbiq edirəm ki, artıq qadınlar öz reallığını qəbul edəndən sonra, rahat nəfəs alandan sonra, bəli, bax, mən bugün buyam, mənim reallığım budur, keçmişimdə olan bütün hadisələri yadımdadır, onların acısı, ağrısı, keçmişi, yəni bunları mən qəbul edirəm. Onlardan sonra artıq insan elə bir ki, dərinə nəfəs alır da, razılaşır. Bax, bu razılaşma ki var, artıq böyük bir nailiyyətdir, mən deyərdim. Ondan sonra o identifikasiya texnikası ki var, onu tətbiq olunur. Bu texnikanın müəllifi mənim yoldaşımdır, psixoterapevt Kənan Rəhimov. O hətta tətbiq edib bu texnikaları transformasiya üsulunda. Təbii ki, o yalnız bu texnikalardan ibarət deyil, orada digər texnikalar da var, paradoks. Ümumiyyətlə, psixoterapevtik texnikalar effektiv olur. Lakin, əgər insanın içində bir problem varsa, hansı ki, hələ öz həllini tapmayıb, ehtiyacdan irəli gələrək də, bu texnikalar qısa müddətdə olur. Yəni, sadəcə olaraq, bax, necə insanlar psixoterapevtə müraciət edir və yaxud da ki, nevropatologa müraciət edir, hansısa bir dərmanlar sayəsində bəzən də, bir var terapiya üsulları, bir var ki, hansısa bir dərmanlar sayəsində indiki hallarını tənzimləyirlər. Bu müvəqqəti olur. Amma problemin kökü həll olunmursa, yenidən o vəziyyət qayıdır. Ona görə bu yolda birinci ayda biz mütləq şəkildə bax, bütün bu prosesləri incəliyirik. Reallığın qəbul olunması, ondan sonra identifikasiya mən kiməm, içindəki o mənlə üzləşmə prosesi, daha sonra gəlirik düşüncələrlə işləyirik. Çünki düşüncələr bizim bir hal-hazırki durumumuzda bizim hisslərimizə yönələn çox əsaslı bir təsir edici qüvvədir, həqiqətən də. Çünki biz nə hiss ediriksə, bu bizim içimizdəki hissdir, düzdürmü? Bəzən insanlar o hisslərlə düşüncələri qarışdırırlar. İntuisiya nədir? Yəni, intuisiya nə deyir sənə və yaxud da ki, sənin hazırki düşüncələrin, misal üçün, məntiq adlandırırıq, biz bunu məntiqlə mən ilə düşünürəm ki, bu belədir. Amma başa düşürəm ki, içində bunu istəmirəm, amma bu axı normaldır, bu həyatda belə olmalıdır. Deməli, artıq stop, bu blokdur. Bu bizim düşüncələrimiz hardan qaynaqlanır? Nədən bu, biz bax, belə düşünməyə başladıq? Bunun əsası nədir? Kim tərəfindən beynimizə yer edilib? Elə düşüncələr var ki, onlar həqiqətən də bizə nədəsə kömək olur. Aydındır, elə düşüncələr, pozitiv düşüncələr deyirlər buna. İnsan artıq bilir ki, o necə davranmalıdır belə halda. Amma elə düşüncələr də var ki, əslində insanı saxlayır, elə bir ki, arxadan bir qüvvədir. Tutub səni saxlayır, çəkir özünə tərəf, qoymur inkişaf etməyə. O düşüncələr bəzən qorxularla da əsaslanır. Qorxularla ümumiyyətlə işləmə o artıq növbəti etapdır. Amma bu düşüncələrin əsasında beynimizə yerdilən bir proqram təminatı olaraq yerdilir. Bir kompüter və necə yerdilir? Proqramlar, tədbiqlər. Bizim də beynimizə uşaqlıqdan bu günə kimi ətrafdan gələn insanların o təsiri nəticəsində beynimizə yerdilir və orada qurulur. Və indi o bizə necə təsir edir və hansı düşüncələr bizə mane olur, onları biz artıq axtarırıq və tapırıq. Və çox maraqlı bir proseslər də bundan sonra başlayır. Ki hansı, bəzən biz tez-tez istifadə etdiyimiz bir kəlmə sən demə bizə mane olurmuş ömür boyu. Bu hansı kəlmələrdir? Misal üçün, istəyirsiniz elə bax buradaca, hərəniz özünüz yazın bir cümlə. Sevdiyiniz bir aforizmdə ola bilər, müdrik kəlamda ola bilər, yadınıza düşdüyünüz, tez-tez istifadə etdiyiniz bir misal da ola bilər. Sən də bu belə olmalıdır. Misal üçün, pul əl çirkidir, deyirlər də. O artıq bir düşüncədir. Hardan bilirsiniz əl çirkidir? Kim sizə deyib bunu? Kim tərəfindən, hansı, nə vaxt eşitmişsiniz bu kəlməni?
Özünüzdən icab etməmisiniz ki, düzdürmü? Bu kimdənsə siz tərəfindən yer edilir beyninizə, siz də ona razılaşırsınız. Qadınlar ümumiyyətlə tez-tez yəni insanlarla razılaşmağa, yəni biz öyrəşmişik ki, heç inkar etməyə. Yəni insanlar əgər çoxluq buna hə deyirsə, mən niyə yox deməliyəm? Yəni bu bir növ insani əhətində təkcə qadınlara aid deyil də, bu kişilərdə də belə bir hal var ki, insanın öz keyfiyyətlərindən əsaslanır ki, biz razılaşırıq. Yəni çoxluq necə deyilsə, mütləq şəkildə qalib olur. İndi əgər yazsanız, mən elə orada negativ bir məqamı bəlkə də tapa bilərik. Bəli, burada bir xanım yazır ki, vaxt planlaması var. Vaxt planlaşılması. Bəli, bəli. Suallarımız da var, Samirə xanım, qeyd etmişim. Suallarımız var. Mən əslində, düzdür, suallarımız çoxdur. Ona görə mən qısaca söyleyeyim ki, baxın, əziz xanımlar, bu proseslər... Çox dərin proseslərdir. Mən hətta proqramı göndərmişəm. Orada da baxıb nəzər yetirə bilərsiniz. Bir PDF formasında yerləşdirmişdim. Artıq gələn həftədən açığı deyim ki, biz bir qrup ayrıca, qapalı qrup açmışıq ki, hansı xanımlar ki, artıq bu proseslərə özlərini hazır hiss edirlər ki, bir ciddi olaraq yanaşacaqlar bu texnikalara, bu işlərə, bu özünü araşdırmağa, axtarmağa, bir qədər çətin olacaq, bir qədər kövrək anlar olacaq, mən başa düşürəm. Misal üçün, gələn həftə artıq o qapalı qrupda biz biraz dərin qatlara keçəcək də, misal üçün, valideynlərlə olan problemlərlə üzləşməklə bağlı. Orada da çox incə məsələlərdir, biraz duyğusal məqamlar olacaq. Ona görə özlərini hazır bilən xanımlar buyurub o qrupa da qatıla bilərlər. Bunun üçün artıq qeydiyyatdan keçmək lazım olacaq. Açığı deyim ki, ödənişlidir. Niyə görə ödənişlidir? Çünki əgər insan bir nəyəsə ödəniş edirsə, bu insanın içində olan o müqavimət hissi var, artıq onunla üzləşməyə cəhd etmir. Niyə görə? 2 həftəlik sayda aşağı qiymət bulmuşuq. 2 həftəlik 20 manatdır, 1 aylıq 50 manatdır. Bu insan əgər deyir ki, mən artıq özümə investisiya edirəm, özünü deməli məcbur edir. Bu başqa cür mümkün deyil. Əksər halda, baxın, sizi inandırım ki, açıq qrupda elanlar, efirlər etmişik də, hələ onlar olacaq. Yəni, mən indi demirəm ki, biz artıq qapalı qrupa keçdik və Madam Charm Telegram qrupunun açıq kanalını unutduq. Xeyr, silsilə şəklində sesiyalarımız olacaq açıq qrupda. Lakin daha dərin proseslərə bir məsuliyyət tələb olunur ki, insan özünü məcbur etsin bu dəyişikliyə. Desin ki, artıq mən investisiya etdimsə, məcburi şəkildə bunları etməliyəm. Bəli, və elə ona görə də gələn həftədən qapalı qrupa keçəcək və hələ ki, mən əgər başqa bir suallarınız yoxdursa, mən istərdim öncədən yazdığınız o suallara da bir nəzər yetirək. Proqramla bağlı aydındır mı, əziz xanımlar? Bir qaranlıq bir məqam qalmadı mı? Ondan sonra, biraz qısa bir söz aldım ki, ikinci ayda, yəni biz qorxularla əlaqəli o negativ bloklarla işləyəcəyik. Çünki istər-istəməz qadın o öz beyinə yer edilən, o təfəkkürə bir yeni bir nəfəs gətirəndən sonra içində yaranmış o qorxu hisslərinin şahidi olur ki, mən əslində nədən qorxurdum? Misal üçün, münasibətlərdə problemlər yaranır, konfliktlər yaranır. O konfliktlərin əsas yaranma səbəbi nədir? İnsanın o aslı münasibət lərə gətirən problem nədir? Nədən insan birdən-birə və yaxud da ki, illərlə özündə yığılmış o problemləri başqa insanlarla ünsiyyətdə görür? Misal üçün, bəzən ilə olursan ki, görürsən ki, hansısa bir insan, hansısa bir hadisə sənə çox pis təsir edir, düzdür mü? Niyə? Niyə pis təsir etməlidir? Bir insan mərdimazar bir insan ola bilər, qarşına çıxa bilər. Pis insan ola bilər, zalim bir insan ola bilər. Amma o insan nə edirsə, onun özünə aiddir. Kiməsə ola bilər zərər yetirsin, kiməsə ola bilər qəlbini qılsın. Amma o özü ilə əlaqəli ola bilər bir psixoloji durumu, problemi var, düzdür mü? O səhvdir, yanlışdır, onun yanlış təfəkkürü var. Amma sənə niyə elə təsir edir? Sənə toxunan nədir? Bu bir ayna texnikasıdır, sizin içinizdən gəlir. Əgər siz öz həyatınızın əsas necə deyər, mənbəyini, xoşbəxtliyini kimdə saxtarırsınızsa, bu artıq yanlışdır. Xoşbəxtliyə olan münasibət bəzən yanlış olur. İnsan düşünür ki, misal üçün,
deyirsən ki, sənin üçün nə vacibdir? Sən nə istəyirsən həyatdan? Arzuları nədir? Xoşbəxtliyi ümumiyyətlə nədə görürsən? İnsanlar ümumiləşdirilmiş cümlələrlə başlayırlar da danışmağa. Xoşbəxtlik mənim üçün budur. Xoşbəxtlik həyatı mən istəyirəm doğmalarım xoşbəxt olsun. Mən istəyirəm işimdə yüksəliş olsun mənim. Misal üçün, rəhbərlik mənə münasibətini dəyişsin, başqa cür məndə olan potensialımı nəhayət ki görsünlər, məni cəmiyyətdə təsdiq etsinlər. İşi görürsünüz, burada hamısı nədir? Burada elə bir ki, sən öz həyatını öz idarə etməsini almır da, mütləq şəkildə kimsə ona kömək etməlidir. Burada artıq bu problemlər də bundan qaynaqlanır ki, biz idarə etməni, öz həyatımızın idarə etməsini öz əlimizə almalıyıq. Kiminsə iştirakı lazım deyil. Biz istəsək, həyatımızı dəyişə bilərik, bizim əlimizdədir. Bizim hisslərimizə bağlıdır, bizim düşüncələrimizə bağlıdır. Bununla biz addımlamalıyıq. Ondan sonra artıq başlayır gələcək həyatının ssenarisinin qurulması. Artıq bu yanaşmadan sonra biz artıq xoşbəxtliyə bəli, hazırıq. Amma hazırıq kifayət etmir. Hazırsansa, indi planlar qurmalısan. İndi öz həyatının, necə deyərlər, çərçivəsinə sığacaq bir həyatını qurmalısan ki, həyatdan nə istəyirsən? İndi artıq bildin hardasan, reallığını qəbul etdin, problemlərlə üzləşdin, qorxularına qalib gəldin. İndi burada, bundan sonra hara gedəmək istədiyini təyin edirsən. Artıq həmin o addımlarla, inamlı addımlarla, çünki sən içində dəyişmişsən, içindəki məni hiss edərək addımlayırsan. Getmək istədiyin, çatmaq istədiyin məntəqəyə çatmağa hazırsan. Qarşına, misal üçün, bir divar çıxdı. Artıq daxilən dəyişən insanda necə olur? Qarşısına bir divar çıxdı. Elə insanlar var ki, o divarı içərində olan o mübariz xarakterinə görə sındırmağa çalışacaqlar. Sındıracaqlar və keçəcəklər. Deyəcəklər ki, mən uğuru çətinliklərlə əldə etmişəm. Mən bu yolu öz gücümlə, qüvvətimlə keçmişəm. Elə insan var ki, divarı görəcək, oturacaq, ağlayacaq. Düzdürmü? Ağlayacaq ki, axı, niyə mənim taleyim belədir? Niyə görə mən bu cür halla yenə qarşılaşdım? Mənə lazım idi, bu divar çıxdı. Oturacaq, ağlayacaq, bu başqa cür xarakter. Bu artıq sənin içindəki, mən o qədər travma alıb ki, sən özündə öz qüvvənə inanmırsan, oturub ağlayacaqsan. Digər bir insan nə edəcək? Başlayacaq axtarmağa bir kömək. Kimdənsə soruşacaq ki, bu divarı nə vaxt qurublar? Mən necə keçim burdan? Kimdənsə kömək istəyəcək, axtarışda o artıq bu insan nə cür insandır? Öz idarə etməni öz əlinə götürmür, kiminsə köməyinə hər zaman ehtiyac duyur. Lakin elə insanlar da var ki, divarı görəcəklər, yaxşı, divarın ölçüsünü ölçəcəklər, hündürlüyünə baxacaqlar, baxıb görəcəklər ki, başqa hardan yollarını dəyişə bilərlər. Yolunu dəyişəcəklər, amma yenə də lazım olan istiqamətdə gedəcəklər. Divarın bu tərəfindən keçəcəklər, nə olsun divar var? Heç ürəklərini sıxmayacaqlar. Elə ona görə də bəzən görürsən ki, bir hadisəyə müxtəlif insanlar müxtəlif cür reaksiya verirlər. Kimi depressiyaya düşür, kimi əksinə içərilərindən bir güc qüvvə gəlir ki, irəliyə gedəcəklər və onları saxlayan bir qüvvə olmayacaq. Ona görə bu proqramda, bax, bu gedişat məhz bax, bu sistem üzrə qurulub ki, birdən-birə biz indi hal-hazırda sizin içinizdə qorxular varsa, biz sizi gələcək həyatınızdakı xoşbəxtliyinizlə bağlı nə qədər danışsaq da sizə təsir etməyəcək bu. Etap-etap, mərhələ-mərhələ gəlməlidir. Belə, yəni bu proqramımızla bağlı bir məlumat idi. İndi mən istərdim. Tamam, o qədər gözəl danışırsınız ki, insan o içində bütün sualları ki var idi. Artıq istəyir ki, elə dursun, bu dəqiqə başlasın. Artıq işlər görməyə, planlar qurmağa çox təşəkkür edirəm, mən minnətdarım. Çox sağ olun. Elə xanımlar da gözəl fikirlər yazır. İcazənizlə sualları səsləndirin mi? Buyurun. Buyurun, Əminə xanım, istərdim ki, suallara keçək. Xanımlar da çox bölməsinə yazıb, dəyərli xanımlarımız, hər birini səsləndirəcəm, narahat olmayın. İlk sualımızdan başlayayım. Vaxtı planlaşdırmaqda çox çətinlik çəkirəm. Nəyi necə çatdıracağımı bilmirəm və bəzən də olur ki, unuduram. Bəli, əslində vaxtın planlaması ayrıca bir mövzudur və bununla bağlı müxtəlif təlimlərdə keçirirlər. Buna time management deyilir də. Yəni, insan öz vaxtını düzgün dəyərləndirməlidir, ölçməlidir, biçməlidir. Yəni, öncədən planlar qurmalıdır. Yəni, plan üzrə hərəkət etmək, planı necə düzgün tərtib etmək, bu ayrıca geniş bir mövzudur, açığı deyim. Lakin siz orada qeyd etmişsiniz ki, hətta planlasaz belə yerinə yetirə bilmirsiniz. Bax, bu
Burada ne var? Bu ne kim problemde? Bunu psixologiyada prokrastinasiya adlandırırlar. Bu o deməkdir ki, siz hətta nəyisə planladınızsa, qərar verdinizsə ki, bunu edəcəksiniz, amma düşünmədiniz, bu sizə nə verəcək? Onun əhəmiyyəti nədir? Əhəmiyyəti sizin üçün çox vacib deyilsə və yaxud da ki, o yerinə yetərsə sizin həyatınıza necə təsir edəcək? Lazım olacaqmı? Bəlkə kiməsə lazımdır sizə həvalə edib, ona görə edirsiniz. O zaman mütləq şəkildə siz bu işi başqa günə keçirəcəksiniz, təxirə salacaqsınız, unudacaqsınız və yaxud da ki, ola bilər ki, hətta necə deyirlər, öz münasibətinizi də mənə bu lazımdır, heç fikrinizi dəyişəcəksiniz, etmək istəmək, içinizdə hansı bir müqavimət hissi oyanacaq ki, mütləq şəkildə vaxtını keçirdəcəksiniz. Deməli, bu sizə lazımdır. İnsan ingilis dilini öyrənmək istəyir, deyir ki, mənə lazımdır, niyə görə lazım sənə? Valideynlərim deyib ki, ingilis dilini bilmək çox vacibdir həyatda. Yaxşı da, vacib olan elə. Başlayır ingilis dilini öyrənməyə, amma sonra 2-3 müddət sonra yadından çıxır, istəmir, artıq müxtəlif bəhanələr tapır. Çünki ingilis dilini öyrəndən sonra həyatında nə dəyişəcək? O harda tətbiq edəcək? Hələ bilmir, ona çatmır, yetişmir. İdmanla məşğul olmağa başlayır. Gedir trenajor zala, başlayır öz üzərində işləməyə. Bədən arıqlamaq istəyirəm. Lap yaxşı, arıqlamaq istəyirsən. Gedir arıqlamaq istəyir, bir aydan sonra idmanı atır, gəlir oturur. Nə oldu, nə baş verdi? Heç nə bezdim, heç nə dəyişmir, biraz arıqla. Amma arıqlamaq sənin üçün bugün nə üçün lazımdır? Birinci, onu özünə dərk etməlisən də, daxili motivasiya olmalıdır. O motivasiyanı tapmalısan ki, artıq bu görəcəyin iş, planlı görəcəyin iş təxirə salınmasın, unutmayasan. Bu sənin ali məqsəd olmalıdır. Ona görə birinci baxmalısınız ki, bu hazırla planlı gördüyünüz iş sizə həyatınıza nə dərəcədə əhəmiyyətlidir? Təşəkkür edirəm cavablandırdığınız üçün. İkinci sualımız qərarsızlıqla bağlıdır. Həddindən artıq qərarsızam, çox vaxt seçim qarşısında qalıram və qarşımdakı insan inciməsin deyə etiraz edə bilmirəm. Qısaca bayaq chat bölümündə yazılan yox demək bacarığım yoxdur. Xanım tamam. Həm qərarsızdır, həm də yox demək bacarığı. Əslində xanım bir sualda görün neçə dənə problemləri əks etdirdi deyə çoxlu sayda. Bir tərəfdən qərarsızlıq, ikinci tərəfdən xanımın könlünə dəyəndə, xətrinə dəyəndə içində keçirdiyi hisslər. Bunlar hamısı əslində ayrı-ayrı problemlərdir. Qərarsız olmaq bu da sizin qərarınızdır, açığı deyək. İnsan əgər hansısa bir yol bir neçə yol ayrıcında olursa, qəti qərarını verə bilmirsə deyirsə ki, mən qərarsız bilmirəm sağ yoldan mı gedim, sol yoldan mı gedim, o yol onu hara aparacaq misal üçün, deyir ki, mənim üçün əslində fərqi yoxdur fərqi yoxdursa, onda istənilən yolu seçə bilərsən də bu Alisa Strani Cüddes var Mutik, Alisa Möcüzələr diyarında pişikdən soruşur bu yol hara aparır, pişik ona deyir ki, siz hara gitmək istəyirsiniz, deyir ki, bilmirəm. Deyir, bilmirsinizsə, onda sizin üçün nə fərqi var, hara gedəsiniz? Yəni, siz əgər qərarsızsınızsa, deməli, siz hələ bilmirsiniz nə istəyirsiniz. Qərarsızam deyirsinizsə, heç nə etmirsinizsə, bu da sizin qərarınızdır. Yəni, bunu biləsiniz. Bu baxımdan deməli. Əgər sizin xətrinizə nəsə deyirsə, bu başqa bir problemdir. Burada artıq sizin içinizdə olan öz güvən hissidir. İnsan sizin üzünüzə baxıb nəsə, sizə bir xətrinizə dəyəcək bir söz dedir, sizə təsir etdisə, deməli, içinizdə bununla əlaqəli bir probleminiz var. O insanda problem yoxdur ya. İnsandır da, dedi, keçdi, bəlkə də unutdu, getdi. Onun sizin haqqınızda nə düşünməsi sizə niyə görə bu dərəcədə önəmlidir? Əgər elə önəmlisi, deməli, içinizdə bir problem var da, özünüzə aid o münasibətə baxış keçirməlisiniz. Bax, bu çox önəmlidir. Başqa... Təşəkkür edirəm. Ailədə çox... Ailədə çox söz söhbətimiz olur. Bir gün dalaşmayanda sevinirəm, növbəti gün yenə davamız olur. Belə hallarda gecə yata bilmirəm, təngi nəfəsliyi olur. Qeyd edim ki, bu hal sonradan yaranıb xanımda. Əvvəllər olmayıb, sonradan yaranıb. Əvvəllər olmayıb. Yəni, əvvəllər yəni sizin doğmalarınızla olan münasibət normal idi, deyirsiniz. Əslində bu hazır ki, reallığı qəbul etməyəndə çox vaxt olur. Bu konfliktlər o zaman yaranır ki, siz inkar edirsiniz. Hazırda sizin ətrafınızda olan insanların ola bilər ki, onlarla olan o münasibətin səviyyəsini mi deyim, onlara sizə olan o münasibətlə. Konfliktlər əslində sizin içinizdədir. Çox vaxt əgər sizi nəsə əsəbləşdirirsə, misal üçün doğmanızın
yaxın bildiyiniz rəfiqənizin, fərq etməz də, hansısa bir zərərli vərdişi və yaxud da ki, uşağın yanınızda qışqırması, sizə toxunursa, konflikt yaranırsa, həmin an, həmin o obyektlə üzləşirsiniz də, problem onda deyil biləsiniz. Problem hal-hazırda sizin içinizdəki durumla əlaqəlidir ki, siz nəyi qəbul edə bilmirsiniz? Nədir bugün problem? Əgər tez-tez konfliktlər yaranırsa, o içinizdə sonra da o konfliktdən sonra gecə yata bilmirsiniz, ürəyinizdə düşünürsünüz, artıq daxili konfliktlər yanır ki, mən düzmə etdim, o mu düzmə etdim, gəlib belə et, mən dedim, o dedi, mən dedim və başladı bu proseslər. Və gecə deyirsiniz, təngi nəfəs oyanmağınız, bu hallar əslində baxmaq lazımdır. Yaxşı olardı ki, xanımda belə tez-tez təkrarlanırsa və bu onu narahat edirsə, psixoloji konsultasiyalardan keçməlisiniz ki, bu əlamətlərə görə ola bilər ki, panik ataklar olsun, mən deyə bilmərəm, bu ehtimaldır. İnsan öz gələcəyindən narahatdırsa, tərəddüd içindədirsə və əgər qeyri-müəyyənliklə üzləşibsə, bilmir, sabahında hələ naməlum bir rəsim yaranıb da, onda bax belə hallar yarana bilər. Yəni öz içindəki hal-hazırdakı suala cavab tapa bilmirsə, bax bu cür hallar yarana bilər. Ona görə Bəli. Çox sağ olun. Çox neqativ fikirləşirəm, bunu dəyişə bilmirəm. Necə pozitiv olsun xanım? Çox neqativ fikirləşir. Həddindən artıq. O zaman neqativ düşüncə tərzi əslində bilirsiniz, bəzən bu vərdişdir. Vərdiş də ola bilər. Çünki insan alışdığı o həyat tərzinə, düşüncə tərzinə o qədər alışır ki, hər bir işdə hardasa səhv axtarır. İnsan ümumiyyətlə səhv axtarmağa başladısa, mütləq şəkildə yaxşı bir durumda da tapacaq ki, burada nəsə var problem. Bu artıq neqativ düşüncə tərzidir də. Bunun siz o zaman bizim mütləq bu proqramımızda beyninizə yerlədən o proqram təminatını restart etməlisiniz. Hansı bir, bilirsiniz, qızıl bir sözlə, bir kəlmə ilə, bir motivasiya edici bir sözlə mən sizi indi birdən-birə pozitivə kökləyə bilməyəcəm. Ola bilər hansısa bir meditasiya üsulu sizə xoş təsir bağışlasın, hansısa bir musiqi sizə xoş təsir bağışlasın, o da aynı olacaq. Neqativ düşüncə dərzinə malik olan insanlar hətta musiqi seçimində də çox negatif notlara köklənirlər. Bu cür mahnılar onlara əksinə elə bir ki, xoş təsir başlar, çünki onlar alışdığı atmosferdə olurlar da. Bu bizim komfort zonamızdır. Mən öyrəşmişəm. Çıxartmayın məni bu komfort zonasından. Ona görə mütləq o dərinin restart olunmalıdır beyində. Öncədən yazanlarla sonuncu sualdır. Bundan sonra chat bölümündə yazan sualları səsləndirəcəm. Bu suala mən əminəm ki, ən yaxşı cavabı elə siz səsləndirəsiniz. Çünki bu mövzu ilə bağlı çıxışlarınızı çox dinləmişəm. Ana evlad münasibətindən bağlıdır. Deyir ki, xanım yazır ki, iki evladım var, hər ikisi çox əsəbidir. Kiçik evladımda da nitq problemi var. Həddindən çox özüm də əsəbləşirəm, idarə edə bilmirəm. Necə, nə məsləhət görürsünüz? Uşaqlarla əlaqəli problemdir. Adətən uşaqlarla əlaqəli psixoloji bir problem də olanda, üzləşəndə, xanımlar gəlib müraciət edəndə ki, biz siz uşaq psixoloqusunuz. Mən deyirəm, yox, mən uşaqlarla məşğul olmuram. Əslində uşaq psixoloqları tanıdığımız çox gözəl mütəxəssislər var. Yaxşı olar ki, onlara müraciət edəsiniz. Amma mən valideynlərin özlərini konsultasiya edirəm çox vaxt. Yəni görə, çünki valideyn özü narahatdırsa, hal-hazırda bir stres içində, gərginlik içində yaşayırsa, hansısa bir həyəcanı varsa, bəlkə də başqa problemlə əlaqəlidir. Amma o içində olan o durumu, psixoloji vəziyyətini ötürür mütləq şəkildə uşağına. Misal üçün, valideyn də düşünür ki, mənim uşağım özünə çox qapanıb da, mən ona görə narahatam, ona aparım psixolojiqa. Niyə görə narahatam? Bəlkə uşağın öz aləmi var, öz həyatı var. O özündə özü üçün çox özünə problem yaratmır. Bu saat sizi incidənlərdir. Əgər uşağınızda, misal üçün, ola bilər nitqlə bağlı bir problem varsa, bəli, onun üzərində işləmək olar. Amma necə işləmək? Uşağı stresə salmaq yox, o gərginin içində yox ki, sən bunu etməlisən, çalışmalısın. Uşaq da, misal üçün, elə olur ki, uşaqlarda artıq çəki olur, valideyn narahatdır və valideynin narahatlığına görə uşaq da artıq özünə kompleksə salır ki, deməli, məndə nəsə problem var ki, mənim anam valideyn bu dərəcədə narahatdır. Bax, bu uşaqlar, ümumiyyətlə, valideynlərin əksidirlər də, yəni o bir ayna kimi
mütləq şəkildə öz əksinə probleminin elə bir ki, biruzə verirlər. Bura çox belə önəmli bir məqamdır ki, mütləq şəkildə valideyn uşağın öz güvəninə diqqət etməlidir. Özü birinci, daxilən özündən razı olmalıdır ki, uşağına da ötürsün bu hissi. Özündə içində problemlər yaşayanda o uşağında olan o müsbət tərəfləri görə bilmir. Əksinə başlayır, özü narahatdır, uşağında da narahatlıq axtarmağa başlayır. Uşaq universitetə daxil olmalıdır, onun beyninə girdilər ki, mütləq sən yaxşı oxumalısın, ha? Bax, mən sənə əmək sərf edirəm. Bir xanım mənə deyəsən yazmış dedi bu barədə, biz sənə nə qədər atan pul qazanır, sənin təhsilinə pul xərcləyir, bizim başımızı yerə salma, sən yaxşı oxumalısın, sən alınacaq, hələ deyir, hələ özgüvən təhsil edir, deyirlər ki, sən də alınacaq, sən başqa, sən ağıllısan, sən mütləq şəkildə universitetə daxil olacaqsan. Uşaq stres içindədir, narahatdır və bilmirlər ki, uşaq niyə özünə qapanır. Uşaq başqa yol görmür, uşağın yolu ancaq birdir. O deyir ki, anam dedi, mən daxil olmalıyam. Bax, belə halların olmaması üçün valideynlər əgər uşağın hal-hazırda əsəbi olmağından narahatdılarsa, birinci baxsınlar özlərində yaranan əsəbi vəziyyət nəylə əlaqəlidir. Özlərinin elə bil ki, daxili proseslərini tarazlasınlar, ondan sonra uşaqlarına olan o xoşbəxtlik hisslərini, içlərində keçirdiyi xoşbəxtlik hisslərini ötürsünlər uşaqlardan. Bax, bu daha doğru olardı. Təşəkkür edirəm. Elə danışarkən bizim ikinci sualımız var idi. Onu da cavablandırmış olduz. Uşaqların özgüvəndə valideynlərin rolu böyükdürmü yazmışdı. Əlbəttə, çox, çox böyükdür. Buyurun. Bəli, elə cavablandırmış oldu Samirə xanım. Bəli, bəli. Uşaq vaxtı 8-10 yaşındaykən ailəm işlədiyinə görə 6-7-yə dək evdə çox qalırdım, qorxurdum. İndi 29 yaşım var və son bir neçə həftədir o günləri hər gün, hər saat ağlına gəlir və məni yorur. Uşaq yəni, vaxtı tək qalır. Tək qalırdı, narahatlıq və qorxu keçirdi. İndi həmin o hallar elə bir ki, xanımda yenidən təkrarlanır da. Bəli. Yəni evdə tək qalmaq halları xanımı daha çox qorxuya salır. Bu artıq hansısa uşaqlıq travmalardan irəli gəlir də. Ola bilər ki, o illər ərzində nəsə baş vermişdi, bəlkə də siz beyninizdən onu silməyə çalışmışsınız. Və çox vaxt soruşanda mən xanımlardan ki, uşaqlıq xatirələrinizi danışın. 5 yaşında nə yadınıza gəlir? İlk ağlınıza gələn, deyilək 5-5 yadınıza gəlmir heç nə. Misal üçün, biz hansı yaşdan yadınıza gəlir? 13 yaşından. 13 yaşında misal üçün bəzi fraqmentlər gözümün qarşısına gəlir. Əgər silinibsə nəsə, deməli orada bir problem var. Uşaqlıq illərində siz tək qalmaqdan qorxurdunuzsa, o qorxunun yaranma səbəbini birinci aydınlaşdırmaq lazımdır ki, və o səbəbi tapandan sonra indiki reallıqla üzləşdirmək olar ki, o səbəb bugün harada əks olunur, nədə yaranır? Bax, onunla baxmaq olar. İndi belə dedik, doğrusu demək, mən ehtimal edəcəm də. Kənan mənim demişkən, fala baxacam. Olmaz. Təşəkkür edirəm. Fala baxmaq Kənan müəllimin təlimləndə çox sevimli. Fala baxmayın deyir. Aha, buyurun. Başqa var sualınız? Sualımız yazılıb ki, xanım, bəzən qərar vermək üçün özümü böyük hiss etmirəm. Yəqin ki, həbsə yetərsiz hiss edir də qərar verə bilmək üçün. Bəs bu hallar necə? Üzr istəyirəm, Əminə xanım, bir də sual təkrarlaya bilərsiniz mi? Bəzən qərar vermək üçün, qərar verə bilmək üçün özünü yetərli hiss etmir. Böyük hiss etmir. Qərar verə biləcək gücdə hiss etmir. Sadə cavabı əslində sadədir. Yəni, bu özgüvənlə əlaqəlidir. Yəni, siz hal-hazırda niyə görə qərar verməkdən çəkinirsiniz? Deməli, səhv etmək qorxusu var da daxilinizdə. Başqalar tərəfindən düzgün formada qiymətləndirilməmək qorxusu var. Yəni, kim nə deyər? Birdən mən əgər qərar verdikdə səhv edəcəmsə, mənim həyatıma bu nə dərəcədə təsir edəcək? Bunu öncə düşünün. Yəni, kimsə nəsə sizin barədə düşünəcəksə, bu sizin həyatınıza necə təsir edəcək, nə dəyişəcək? Tutaq ki, yanlış bir hərəkət etdiniz. Misal üçün, yaradıcı insanlar, eləsi rəssamlığı tutaq da, mənim ikinci təhsilim rəssamlıqdır. Mən rəssamlıqla məşğul olanda müəllimimiz bizə deyirdi ki, kətan üzərində işləməyə başlayırsan, bir artıq rəsmi yarısına can etmişdim. Gəlib mənə dedi ki, fırçanı belə ürəklə götür, zəhmət olmasa, körla bu əsəri. Mən deyim, necə yəni, körlüyüm, körla bu əsəri. Dedim, sənə körla, poz, ürəyin istədiyimi çək, amma gələndə görüm ki, başqa bir işdir.
ürəksin. Mən elə başladım ürəklə artıq dedi körlə körlüyüm da. Axırda biz necə gözəl bir iş alındı. Niyə görə? Çünki ürəklə işləyirdim. O səhv etmə qorxusu yox idi məndə. Bu yaradıcı prosesdir. İnsanın həyatının düzənləməsi də o da bir yaradı. Biz yaradırıq da öz həyatımızı əgər öz əlimizə idarə etməmizə götürürsə, deməli yaradıcılıq işlərlə məşğul olmağa başlayırıq. Burada artıq qərarsızam, qorxuram, düz edəcəm, düz etməyəcəm düşünmək lazım deyil. İçindən nə gəlirsə, onu da et. Deməli sən bunu istəyirsən. Amma o istəklərinə doğru getmək üçün dediyim kimi öncəliklə bu prosesləri keçmək lazımdır. Bu mütləqdir. Səmirə xanım, çox təşəkkür edirəm cavablandırdığınız üçün. Doğrudan çox ətraflı cavablar verdiniz. Minnətdaram. Bu dediklərinizdə yaş məhdudiyyəti var mı? Yaş məhdudiyyəti əslində heç bir yaş məhdudiyyəti. Kimdir yazan bunu? Çox bəyənən az yaşlı izləyicimizdir. Aynə gözəl. Yeni yetmədi. Nə gözəl, nə gözəl. Bizi yeni yetmələr də izləyir, nə gözəl. Əslində mən düşünürdüm ki, bizim bu proqramımız daha çox müəyyən yaş dövrünü keçən xanımlara deməzdim. Əslində bir həyatda artıq müəyyən bir çətinliklərlə üzləşən, travmalar alan o xanımlara daha çox aid olur ki, biz restart edirik də. Amma gənc xanımlarımız, gənclərimiz artıq bu xoşbəxtliyə doğru köklənmək istəyəndə bu artıq daha rahatdır. Çünki siz açıq dəftərsiniz də, demək olar ki, hələ sizin həyatınız indi-indi qurulur və siz bu yanlışlıqları etməsiniz. Artıq içinizdəki o mənim baxın, mən keçirdiyim bu yol var idi ki, komplekslərdən doğru, bir dənə rəsmim var, kompleksli xanımdan aparıcılığa doğru. Mənim sinif yoldaşlarım mənə baxanda, misal üçün də biz illər sonra rastlaşanda dedilər ki, axı necə oldu, sən axı koridora çıxmırdan. Zəng olurdu fasilələr vaxtı. Sən çıxmırdın heç yerə. Otururdun, özünə qapanmış bir qız idin. Səsini ucaltmağa danışa bilmirdin. Yəni amma düzdür, sonuncu, 10-cu, 11-ci siniflərdə artıq məktəbdə mən müəyyən bir tədbirlər aparıcılığına da başladım. Orada artıq nə qədər içimdə o var idisə komplekslər, mən ona qarşı mübarizə aparmağa başladım. Amma uzun bir yol keçdim. Amma gənc xanımlarımız artıq indidən köklənsələr, istiqamətlərini bəlli etsələr, haraya getmək istəyirlər. Bu problemlərlə üzləşməyəcəklər. Ona görə ən yaxşı vaxt təbii ki, elə yeni yetmərlik dövründədir ki, insan beyninə, necə deyirlər, onlar üçün xeyirli olan o düzgün mexanizmləri yeritsinlər. Bu daha yaxşı olardı. Sağlam düşüncə. Çox təşəkkür buyurun. Edirəm Səmirə xanım. Minnətdarıq sizə. Çox sağ olun. Mən sizə təşəkkür edirəm. Zöhrə xanım əlini qaldırıb Zöhrə xanım. Bəli, bəli. Gəlin. Son artıq bir saatimiz olub, amma mən istəyirəm. Bir saatimiz tamam oldu. Zöhrə xanım da bildirsin. Buyurun Zöhrə xanım. Salam Səmirə xanım. Çox sağ olun. Salam, salam. Gözəl proqram üçün. Adım Zöhrə deyil, Günayda. Buyurun Günay xanım. Qeydiyyatdan keçmişdim. Bu Maslow piramidası ilə bağlı sizə sual vermək istəyirdim. Bəli, bəli, bəli. Aha. Burada siz deyirsiniz ki, bir mərhələni keçməmiş, o biri mərhələyə keçmək olmur da. Məsələn, bu təhlükəsizlik mərhələsində var idi ki, etət iş, etət qazanılan pul. Məsələn, mənim niyyətim odur ki, aya tutaq 5000 manat qazanmaqdır. Onu mən bir dəqiqə az qazanıram. No, mən paralel olaraq, məsələn, mən kiməm, bu dünyaya nə üçün yaranmış, gəlmişəm, bunları da düşünüb, bunun üstündə də çalışıram da. Elə bilin ki, həm ikinci mərhələnin sualları, istəkləri var məndə, həm də dördüncü mərhələnin. Bu, yəni, necə ola bilir? Əgər sizi artıq belə bir sual narahat edirsə ki, mən kiməm, həyatdakı məqsədlərim nədir, bu sual ətrafında düşünürsünüzsə, deməli siz o mərhələni keçmişsiniz. Sadəcə olaraq əldə etmək istədiyiniz o qazanc o var, rəqəmi demək istəyirsiniz, mən bu rəqəmə çatmaq istəyirəm. Deməli bu rəqəmə çatmaq niyyətiniz nə ilə əlaqəlidir? Bunu öncə özünüz üçün aydın etməlisiniz ki, insan düşünə bilər ki, misal üçün mənim həyatdakı missiyam insanlara misal üçün kömək etmək, yardım etmək və bunun üçün mənim qarşımda müəyyən bir plan var. Mən bu plan üzrə hərəkət edirəm. O planların birində də mən ayda 5000 dolar pul qazanmalıyam. Bu mənim planımdır. Bu demək deyil ki, mənim də təhlükəsizlik, yəni ehtiyacı ya da aşağı qatdayam. Mən artıq bir az da irəli getmişəm. Mən daha dərin düşünürəm. Bu mənim planımdır. Ona görə siz artıq bir dədən irəlidəsiniz. Elə məndə də odur. Yəni, məsələn, mən fikirləşirəm ki, məsələn, mən
baxıram ki, mən dünyanı gəzmək istəyirəm, insanlara kömək etmək istəyirəm, ətrafımda gözəllik yaratmaq istəyirəm və bunun üçün də mənə məsələn daha çox pul lazımdır da. Bəli, bəli, bəli. Ha, ay, ay düzgün, yani siz artık düzgün yoldasınız belə desək. Ona göre Samirə xanım, aslında esas odur belə. Sonuncu bir sual var mı? İstəyirsiniz sonuncu sualda? Yani sonuncu olarak Şahla xanım yazıb, qardaşı şəhid olub. Allah bütün şəhidləri rəhmət eləsin. Özünü çox yalnız hiss edir, başqa bacı qardaşım yoxdur, yoxluğu çox çətindir. Allah rəhmət eləsin. Yəni bu çox əslində çox ağır bir itkidir. Həqiqətən də biz bu itkiləri artıq neçə bir il ərzində hər birimiz o hisslərlə üzləşmişik. Yəni doğrudan da Allah rəhmət eləsin. Amma sizin indi acınız, necə deyərlərsə, bu saat o xatirələr ki var, yavaş-yavaş zamanla dəyişəcək. Dəyişəcək və o xatirələr xoş xatirələrə keçəcək, sizin artıq indi yara açıqdır. Biz indi nə desək də sizə o təsir etməyəcək. Amma sizin içinizdəki o öz dünyanız ki var, o saf dünyanız, siz indi bütün bu hallara, bütün bu proseslərə bir başqa tərəfdən yanaşmağa başlasanız ki, həqiqətən də mənim indi qardaşım ucalmış bir zirvədədir, o bu saat indi mələkdir. Yəni bax bu tərəflərə köklənsəniz, bu sizə bir yardımcı bir əlinizdəki bir qüvvə olacaq da. Və zamanla artıq siz nə qədər də olsa acınız, yəni o sizin hər zaman içinizdə olacaq. Amma artıq içinizdə o xoş xatirələr yavaş-yavaş oyanacaq. Ona görə bu çox həssas bir mövzudur. Doğrudan da bu saat nə desək də yəqin ki sizə o dərəcədə indi o kömək olmayacaq. Sizə indi kömək olan yalnız içindəki, öz içinizdəki o qüvvənizdir. Allah səbir versin həqiqətən də. Oğul var evdən gedir, oğul var evdən gedir. O tək sizin qardaşınız deyildi, bizim hər birimizin qardaşıydı və siz də yalnız deyilsiniz. Burada olan elə bütün xanımlar sizin doğmanızdır, əzizinizdir. Əlbəttə, əlbəttə. Yəni özünüzü yalnız hiss etməyin. Allah bütün şəhidlərinizə rəhmət eləsin. Amin, amin. Ruhları şad olsun. Çox təşəkkür edirəm Samirə xanım. Xanımlarımıza da təşəkkür edirəm. Sağ olun. Bütün sualları canla başla səsləndirdiniz. Yekun olaraq onu bildirmək istərdim ki, hər birinizdən bax belə aktiv bir təmas saxlamaq həqiqətən də mənə mücədə çox xoşdur və bu davamlı olacaq. İnandırım ki, hələ bizim gözəl komandamızla bərabər biz bir çox işlər də görəcəyik. Həftələrlə, yəni hər həftə hansısa bir mütəxəssisləri cəlb edəcəyik, müxtəlif mövzularda təlimlər keçirməyə başlayacaq. Yəni ödənişsiz təlimlərimiz də olacaq və aralarında təbii ki ödənişlər də olacaq ki, mən bayaq izah etdim nə ilə əlaqəlidir. Və sonda onu da söyləyim ki, indi Əminə xanıma da özəlliklə təşəkkürümü bildirmək istəyirəm. Komandamızın bir üzvüdür, təşkilatçı xanımdır, özü ibtidai sinif müəlliməsidir, tez-tez efirlər edir Instagram kanalında. Mənimlə də efiri olub. Əminə xanım çox sağ olun dəstəyiniz üçün. Sizə təşəkkür. İstəyirsiniz artıq zapisi dayandıra bilərsiniz. Mən